gabrın üstüne gül koyarlar. Faş düşenler çarak yandırarlar. Ki dünyadan gedenin azizleri gelende ürəklərin gəm alması. Amma sabahçı gündə Zeynəb gəldi Kərbəlaya. Bir neçə ləhzə Hüseyniyə və Kərbələ ağlamaq istəyəm ha səndən. Baxdı gördü Allah qardaşın elə fərişan qəbri var. Nə fərşi var, nə çarağı var. La ilahe illallah, la ilahe illallah. Dedi Hüseyn indi qəbrinin üstünə bir fəş döşərəm. Aləm bir yana, o fəş bir yana. Ya Allah, ay mərizi olan hacətmən. Ay ümid ilə gələn Hüseyn qabısına Şəbər bəyin. Gördülər əl elədi xanım ürəyinin başından. Bir qanlı şölə izərdi qəbrin üstünə. Uzadı ya Hüseyn. Ah, aman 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 aman. Ah, Hüseyn Hüseyn. Nə qədər oxunub bə, nə qədər deyilsə ki, nə dərzişi vardı. Hüseyn, işıqlı gün mənə səndən sonra qara gecəm. Qəribə məhvildi, buyur görüm bacınız. Yaraları necədir ay qardı. Ya Hüseyn, dur nəvayə gəldim, ölmədim Kərbəlaya gəldim. Ya Hüseyn, dur nəvayə gəldim, ölmədim Kərbəlaya gəldim. Ərbəyin tutmağa əzizim, qəbrin üstə əzaya cəndi. Ayrılıq, ayrılıq qəmli sərnəleşdim deməni. Zeynəbəm Kərbəla behəşdim deməni. Aman, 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 aman. Hüseyn, elə sağa baxı, sola baxı. Bu haman dəşdə qəm fəzan. Bu haman dəşdə qəm fəzadi, sərbəsər naləb o nəvadi. Burada bir gözəl ağlamaq istəyəcəyəm ha. Bu haman dəşdə qəm fəzadi, sərbəsər naləb o nəvadi. Qəmlidi səhnəsi fəradi, su demə ateş əzadi. Nəhriyəl gəmə xur hələ öz başına, baxmur heç Zeynəbinə xan göz yaşına. Ah, Hüseynim var, Hüseynim var, qəribim var, Hüseynim var, Hüseynim var, Hüseynim var. Can Hüseyn mehriban yarani, bağrım etmə qan yarani. Can Hüseyn mehriban yarani, bax, bağrım etmə qan yarani. Buna bax. Mən sənə qüssəli qonağım, sən mənə mizvan yarani. Qəbridən, qəbridən dur ayağa halim xəbərə. Qoy əlin sinəmə məlalim xəbərə. Zəni yorulmuşam, aman aman. Burada al nəzərə, hər mərizim var, əgər ola ki, iltiması qeyniblər, hamısını al nəzərə. Hüseyn can demədin, cəlmədi rüqəyə. Demədin, cəlmədi rüqəyə. Səslədim, cəlmədi rüqəyə. Ay dədə, ay dədə. Demə
bilmedin gelmedi rügen. Sasladım gelmedi rügen. Asgarim can veren de güldü. Ağladı gülmedi rügen. Buna bakayım. Ben onun, ben onun nazlı gözlerim bağlamışım. Kabrini Şam'da kazı bağlamışım. Aman aman, aman aman, geldim Hazreti Selam'ın rozesinin üstüne. Bundan iki yüzden okuyam. İnşallah bir güzel bu aşıklarla şaber ben sinemine. İnşallah Hacı Murtuza'nın güzel enfasından istifade ediyor. Eşittin'e kadar kızın dediye çok alakasıyorlar. Evinde balaca balın olsa bilersen, çölde de bir söz desen, saklar yüreğinde akşam atası gelen de sözün diye. Ele ki Rügen'ye baktı, Allahu Ekber Zeynep de gördüm. Ama desen bir güzel ağlamağa. Zeynep de gördüm. Yavaş yavaş kardeşim Hüseyin'in o kana küle beleşen kiprihlerin kalkızı ey göğe. Ele ki de gördüm Hüseyin'in gözleri yasındı. Ondan yavaş yavaş kollarım sırmaladı. Dedi baba gençler yerine var. Aman aman aman. Aman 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 aman. Aaaa. Pervane ömrünü başa verdi yana yana. Ne kadar büyünlere alakı ben cem olup buram. Ağa can sen bir rügeyi ön canına amid eleme. Ağa bunların haceti var. Merizi olan var. Giriftarisi olan var. Senin en ön zehra. Ah pervane ömrünü başa verdi yana yana. Baş bir yana düşübdü, o kız düştü bir yana. Ah, benim çok gönlüm isteyip bunu kerara, okumuşam bu aşıklara. Ama ey belemez, ela burada da Şab-ı Erbayn okuyak bu Hüseyin'e, Sabteli'ye. Ki biz ağladık Hüseyin'in hayatında olan. Ah, Zeynep geldi baktı, gördü Allah Rügen'ye can verir. Hiç şası hanım koymazdı ucadan ağlıya. Niye? Diyerdi meba düşmenler, mebada düşmenler söylerler. Ama hanım bir yerde ucadan el ağladı. Ayşe Berbey'in derdin götürüp gelenler Hüseyin'e. Ele ki gördü Rügen'ye can verdi. Sıkdı yaylaştı harabenin kapısında bir ucadan dedi balam layla. Ya Hüseyin. Birden ucadan sesledi Allah. Kulsuma dedi, gel bacı Allah, balamın. Oyudu yetişti, kardeşin kabrinin üstüne. Evvel söz ki dedi, buyudu. Dedi Hüseyin, emanetini saklayan. Ahı vidadan ağa Abi Abdullah neçə dənə söz ki tapışırdı. Gərib eşqim var. Bu haldan adam sübə kimi doğsuq bucursan. Mən neçə yollar arz eləmişəm. Zəncandır bura. Hamı burada əhli elm, ədəb və mərifətdilər, əhli şeirdilər. Xeymədən ayrılan neçə söz ki tapışırdı. Biri də budur dedi bacı. Qarətdə can sənin, bacı can xırda qızların. Yığ ba vəfa balaları bir ba aman yerə. Ağuşal özün Zeynep kaça kaçlar Rügen. Koyma düşe omar ve bolen taşıyan yere. Zeynep yer tapmasın. Getir balamı ver kucağına.
biraz yapıştır beni asker yatan yere. Ela sipariş elemişti oy diye düşen de sabahçı cüngabrın üstüne. Ela başı aşağı dayanmıştı. Ela bir yol dedi Hüseyin Şarman diye may gardı. Hüseyin balam gelmedi ya. Hüseyin, Hüseyin, balamı viranelerde defneme. Ama bir söz de dedi, Hüseyin can, Hüseyin can, bir kimse olmadı balamın kabrini kazı. Bir kimse olmadı balamın kabrini kazı. Kazdım özüm elimle o çiftlim mezarimi. Kabra koyanda öpdüm üzüm sesledim balı. Yat kabrisinde çek bir dibin intizarimi. Uzadı ya Hüseyin.